Ha, yaxşı gəlirəm. Oldu. Siz yenə buradasınız? Salam, nətər dairəyiz? Nətər? Rəisiyyə qurbanlı, bir dəyəməyə qurbanlı. Bağışla, üzr istəyirəm, bağışla. Bir sən növün səyən narahat edirəm. İnsan oldu, bir... Bəlkə deyirəm ki, 50 milyon yoxdur, ev yox. 45 milyon verməyə, bu söhbətin başını bağlayalım. Hə, dedim, yox! Deyir, yoxdur, özü qoyum sən axırıncı yola. Rəisiyyə qurban olaraq. Bu, alıverici şeydir, dədəsinin qiymətini qoyur. 35 min nətərdir. Ay, siz nətər adamsınız? Yox, mən bilməliyəm də azdır, çoxdur, bunu həll eləmək. Əvvəla ki, bir dəqiqə deyəndə, rəis, balamın canı deyirəm burada, mənim bir köpək xeyrim yoxdur. Bax, yolu pulu, obrisi, obrisi, ev yox. Qurban olsun sənin bir də qılıva. 35 min verməyə, fəsə baxın. Bir dəqiqə deyəm. Rəis, sən biz tərəfin adamını oxşuyursan. Suriyalı döyüsə, hə? Ha, 30 min nətərdə, 30 min ver, həll eləyim də, 30 min. Ay, rəis, bir dəqiqə mənə bax, 30 min zat boş söhbətdir. 25 min vermək, bu dəqiqə bu söhbətin başını bağlayın. Ay, dedim, yox! Bazar açmayın burada! Bu dəqiqə kimizdə basarsan patvana! Sən deyək qohumsan, bəlkə səninlə pul söhbət eləməyək. Nə verərsən, verərsən, hə? Bir dəqiqə deyəndə, sənə görə mənə də söz gəlir. Bir dəqiqə deyəndə, rəis, gözləyəm, sən boş, bəl, davay basın bayra. Sizin sözünüzdən belə çıxır ki, Sosko Uşaq Əyləncə Mərkəzi adı ilə rayonlara gedib uşaqları əyləndirirsiniz, hə? Hə? Bəli. Göstərin, görün proqramımızda nə var? Hansını göstərək, rəis? Nətər hansını oynayın? Həmişə nəyə oynayır, son oynayın da. Yaxşı. Balam, davuşam darıxım sənin üçün. Gəl, qıcaqla davuşanını! Yeni gedər, əqsaqqar kişi sana, neyini sana? Yapış, yapış qıyrığımdan! Gəl əlməşiyə, uşaqlar darıxıb, gəl! Anana yapışan əqsaqqar usanıyorsan, bir dənə sana vıranam, yapış deysən de bana! Pıs-pıs, pış-pış! Bana kıs-kıs pıs-pıs aranı soxaram, sənə pıs-pıs edərəm sənə, bildin? Gəl, paravazam! Sən də mənim vaqonum, yapış, yapış qıyrığımdan gələk, gəl! Ananı yapış, aqsaqdan sürürsən sənin qıyrığını qatlanıyım! Gəl! Asaram divandan ələr! Nə deyirsən, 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 nə deyirsən? Əlaydı, əlaydı, çox xoşuma gəldi. Axırı vəbşə xoşuma gəldi, axırın ki fikirləşir. Biz, mən? Mən tək fikirləşmişəm. Hə, sən fikirləşmişsən. Əlaydı, mən də arada belə şeylər yazıb eləyirəm. Verərəm, sizə super idi, super. Sağ ol.